bugün hər kəsin yaralı yeri olan bir mövzudur. Söhbət avtobus zolaqlarından gedir və bugün bizimlə bərabər Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Toğrul Nəsirlidir. Eyni zamanda qonağımız var, Toğrul bəy, nəqliyyat üzrə ekspert Eldəniz Cəfərov bizim qonağımızdır. Salamlayırıq sizi, xoş gəlmişsiniz. Xoş gördük, hər vaxtınız xeyir olsun, sizi salamlayırıq. Hörmətli Toğrul müəllimi və əlbəttə ki, bizim hörmətli dinləyicilərimiz. Bəli, son vaxtlar ümumiyyətlə paytaxtın müxtəlif ərazilərində bu avtobusların dayanması üçün çəkilən zolaqlar, taksilər və yaxud da fərdi avtomobil sahibləri tərəfindən zəbt olunublar. Belə deyək, həmin avtobus zolaqları həsrətlər avtobuslara, minik avtomobilləri, ümumiyyətlə taksi sürücüləri buna imkan vermirlər. Avtobuslar üçün nəzərdə tutulan bu zolaqlarda dayana bilmir və nəticədə əziyyət çəkən elə sərnişinlər olur. Çünki avtobuslar arasında interval da ləngir. Ümumiyyətlə, istərdim Eldəniz bəylə sizdən başlayaq. Paytaxtdakı bu avtobus zolaqları nə qədər effektivdir? Effektini verə bilirmi? Yoxsa? Hələ ki, yox. Effektiv deyil. Çünki məlumdur ki, çox təəssüf ki, bizim paytaxt Bakı şəhərində vaxtında yol infrastrukturu mənə belə gəlir ki, doğru qurulmayıb. Biz baxırıq ki, bu butulka effekti, bu indi yeni söz icad olunub. Dar boğazlar çox bir yerdə var. Bəzi yerlərdə lüzumsuz yol ötürücüləri tikilib, lüzumsuz körpülər tikilib, lazımsız tunellər də tikilib, ictimai nəqliyyat zolağı mübahisəli bir elementə çevrilib. Əslində belə olmamalı idi. Bu hamısı düşünülmüş qaydada həyata keçirilməli idi ki, mübahisə yaranmasın, yol hərəkəti iştirakçılarının hamısı bundan razı qalsın. Yəni əvvəldən bu problemi düşünmək lazım idi. Yəni bunun yarada biləcəyi problemlər nə ola bilər? Əlbəttə ki, bu avtobus zolağı problemi indi yaranmayıb. AYNA tərəfindən başlanmayıb bu proses. Bu, Bakı Nəqliyyat Agentliyinin tərəfindən başlanmış proses idi. Amma düşünürəm ki, düşünülmədən bəzi işlər görülmüşdü və buna görə də indi biz bunun, belə deyək, çətinliyini görürük, çətinliyini yaşayırıq. Avtobus zolağı olmalıdır, biz onun tərəfindəyik. Dünyanın bir sıra şəhərlərində bu zolaqlar var. Amma dünyanın bir sıra da inkişaf etmiş, hətta ən inkişaf etmiş ölkələrində belə bu zolaqlar mövcud deyil, o zolaqlara heç ehtiyac da qalmır. Çünki avtobuslar arasında intervallar qısadır, həmin şəhərlərdə kifayət qədər avtobus var, ictimai nəqliyyat çox yaxşı çalışır, tramvayı, belə deyək, marşrut taksisi, avtobusu, metrosu saat kimi işlədiyinə görə ictimai nəqliyyat çox yaxşıdır. Bəli, orada deməli heç avtobus zolağına da ehtiyac qalmır. Misal olaraq mən tez-tez səfər etdiyim Estoniyanı göstərə bilərəm. Estoniyanın paytaxtı Tallinn şəhərində misal çəkə bilərəm. İnanın ki, Tallinn şəhərində heç ümumiyyətlə metro mövcud deyil, amma ictimai nəqliyyatın digər segmenti elə gözəl qurulub ki, hərəkət orada hamı sərbəst hərəkət edir. Avtobus zolaqları da orada qırıq-qırıq xətlərlədir. Avtomobillər o zolağa daxil ola bilirlər, daxil olub çıxada bilirlər. Üstünlük avtobusdadır. Avtobus hərəkət edirsə, söhbət ictimai nəqliyyat avtobusundan gedir. İctimai nəqliyyatdakı avtobus həmin zolaqla hərəkət edirsə, gəlirsə, bu zaman fərdi nəqliyyat vasitələri artıq həmin avtobusa yol verirlər və zolağı tərk edirlər. Bax, belə də qurula bilərdi Bakıda da bu, deməli, avtobus zolağının deməli, qurulması. Və avtobus zolağının statusu haqqında da bir qədər sonra mən danışacağım. Avtobus zolağının statusu olmalıdırmı, yoxsa yox? Və bu zolağın adı həqiqətən mi avtobus zolağı olmalıdır? Yoxsa ki, bu zolağın adı dəyişdirilməlidir və qanunvericilikdə də təsbit olunmalıdır. Əksər sürücülər qayda qanunu bilir, sadəcə riayət etmək istəmir. Müəyyən bəhanələr gətirirlər, səbəblər gətirirlər. İlk növbədə sizi AvtoFM kollektivini, Eldəniz müəllimi salamlayıram, dinləyicilərimizi salamlayıram. Aktual bir məsələdir. Demək olar, tez-tez müzakirə olunur. Bu günləri paytaxtın bəzi küçə və prospektlərində ümumi istifadədə olan nəqliyyat vasitələrinin rahat və təhlükəsiz hərəkəti üçün zolaqlar salınıb. Amma gəlin mövcud vəziyyətə baxaq. Bu gün avtobusdan çox digər nəqliyyat vasitələrinin həmin zolaqda hərəkətini müşahidə edirik. Ümumilikdə avtobus zolağı ilə bağlı məqamlar yol hərəkəti haqqında Azərbaycan Respublikası qanununun 48-ci maddəsi ilə tənzimlənir və hansı ki avtobus zolağında digər nəqliyyat vasitələrinin, yəni ümumi istifadə olan daha doğrusu nəqliyyat vasitələrinin zolağında digər avtomobillərin hərəkəti qanuna ziddir, qadağandır və inzibati məsuliyyət yaradır və hərəkəti və durmaqsız məsələsi var. Amma digər hallarda bilirsiniz ki, mövcud vəziyyətdə 1.11 üfüq nişanlanma xətti ilə nişanlanıb ki, qırıq-qırıq belə desək, başa düşülən olsun tərəfdən, əgər varsa, digər zolaqdan sürücü həmin avtobus zolağına daxil olub, ən birinci yol ayrıcından manevr edə bilər. Digər hallarda isə hərəkət qadağandır və
bu kimi qaydanın pozulması nəticəsində həmin sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin 327.1-ci maddəsinə əsasən 40 manat məbləğində cərimə də nəzərdə tutulub. Amma gəlin bayaq qeyd etdiyim kimi mövcud vəziyyətə baxaq. Bu günləri hansı ki bəzi qaydalara riayət etməyən, məsələlərə nizamsız belə deyək də səthi yanaşan sürücülər var ki, onlar ümumi istifadəli olan nəqliyyat vasitələri üçün ayrılmış zolağa daxil olaraq onların hərəkətinə maneə yaradırlar və hətta dayanmaq bir tərəfə durma qaydalarını pozurlar. Nəqliyyat vasitəsi konkret olaraq sürücü tərəfindən razı, saxlanılır zolaqda. Sürücü hər hansı bir iaşə obyektinə daxil olur. İstər-istəməz bu avtobusda yaxınlaşdıqda məcbur qalaraq zolağını dəyişir. Bəli. Keçir digər avtomobillərin hərəkəti üzrə nəzərdə tutulan zolağa. Bu da ilk növbədə sıxlığın yaranması ilə yanaşır. Yəni çünki nəqliyyat vasitəsinin ölçüsünü də nəzərə alsaq, sıxlığın yaranması ilə yanaşı yol nəqliyyat hadisəsinin baş verməsinə real zəmin də yaradır və belə olan halda da elə paytaxtda elə dəfələrlə elə müzakirə etmişik bu mövzunu. Sıxlıqların yaranması səbəb olan amillərdən elə budur. Elə ümumi istifadə olan nəqliyyat vasitələrinin məcbur olaraq digər zolaqlara keçməsi və bu məsələdə sürücü öz məsuliyyətini dərk etməlidir ki, mən bu hərəkətimlə kimə mane oluram? Ola bilər bir sürücü mini avtomobildə rahat, belə deyək, sərinkeş altında, kondisioner altında rahat nəqliyyat vasitəsində əyləşib sıxlıqda gedir. Amma nəzərə almalıdır ki, avtobusda indi bəzən də özünüz görürsünüz də bir izdiham da yaşanır, sıxlıq da olur. Onlar da istəyirlər ki, bir yol hərəkəti iştirakçısı olaraq mənzil başına tez çatsınlar, salamat çatsınlar. Təbii ki, amma yenə deyirəm, bəzi sürücülər var ki, təbii ki, biz hamısını şamil etmirik. Söhbətimiz elə hər efir vaxtı bunu da qeyd edirik ki, söhbət bəzi sürücülərdən gedir ki, yəni onlar bu qaydalara riayət etmirlər. Gəlin, özünüz də tədbirdə iştirak etdiyiniz Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində, metronun inşaatçılar stansiyasının üstündə, yəni avtobusların, ümumi istifadə olan nəqliyyat vasitələrinin dayanacağı, yəni ayrılmış yer bəzi taksi sürücüləri tərəfindən zəbt olunub. Belə olan halda avtobus ikinci zolaqda saxlamaq məcburiyyətində qalır. Elə darboğaz deyiz, butul keçir, gəlin nəqliyyat vasitələri. Artıq 4 zolaq 2 zolağa keçir. Çünki məcbur dayanmalı, çünki dayanacaqdır qanunvericiliklə. Bunlar tənzimlənir ki, nəqliyyat vasitəsi hansı dayanacaq boyunca hərəkət etməlidir. Və o dayanır, sərnişinlər düşür. Biz orada tədbir keçiririk. Həmin müddət ərzində avtomobillər ərazidən uzaqlaşır. Heç üzərindən 10 dəqiqə keçmir. Eyni hadisə yaşanır. Bir, yəni yenidən digər tərəfə gedib qayıtdıqdan sonra yenə də eyni bir situasiya, eyni bir vəziyyət. Başqa bir sürücülər gəlib həmin yerdə nəqliyyat vasitəsini saxlayırlar. Yəni belə olan halda da qanunvericiliyə əsasən hansı ki avtobus dayanacağına və 5, 12, 13 yol nişanına 15 metrdən az yaxın məsafədə nəqliyyat vasitəsinin dayanması və durması qanuna ziddir. Bu artıq 20 manat deyil 40 manat məbləğində də cərimə tətbiq olunur İnzibati Xətalar Məcəlləsinin 346.2-ci maddəsinə əsasən. Ümumiyyətlə bizdə cəmiyyətdə yenə də qeyd edirik. Bəzi insanlarda Dəniz Məmmədli Toğrul bəy, biz onu tez-tez müşahidə edirik. Sanki insanlarımız onlara aid qanunla hərəkət etmək istəmirlər. Məsəl üçün sürücülər piyada səksinə saxlayırlar və yaxud da avtobus zolağında saxlayırlar. Bu nədən irəli gəlir, mən bilmirəm. Yəni dəfələrlə bununla bağlı tədbirlər də görülür. Maarifləndirmək üçün biz radiolarda çıxış edirik, danışırıq. Amma nədənsə bəzi sürücülər hələ də düzəlmir. Bunu etməkdə məqsədləri nədir? Və yaxud etməməkdə onlar mümkündür axı. Xüsusilə dayanacaqlar var, hansı ki avtomobillərini park edə bilərlər. Etmirlər. Bu, hətta avtobus zolağına daxil olmaq bir başqa məsələdir. Çox gözəl sual verdiniz ki, axı bunu niyə dəfələrlə edirlər? İcazə verin bu gün mən sürücüləri təmsil edeyim. Mən həm piyadayam, həm velosipedçiyəm, həm avtobus sərnişiyəm, həm də sürücüyəm. Hər tərəfli mən yol hərəkəti iştirakçısıyam. Və çox obyektiv, neytral yanaşıram. Çünki qeyd etdiyim kimi həm özüm velosiped sürürəm, həm də piyada da oluram, maşın da sürürəm. Niyə görə sürücülər dəfələrlə avtobus zolağına daxil olurlar və yaxud da ki, orada saxlayırlar? Çünki zərurət nədən yaranıb? Bax, həmin çəkilən avtobus zolaqlarının kənarında, həmin ərazidə çoxlu sayda, deməli, sahibkarlıq obyektləri mövcuddur. Restoranlar, mağazalar, kafelər və s. Və təbii ki, belə olan halda ora gedib gələn insanların hamısı avtobusla gedib gəlmir. Piyada gedib gələn də var, fərdi avtomobillə də, taksi ilə də gedib gələn var. Və bizim ölkəmizdə əhalinin 5%-dən bir qədər çoxu əlilliyi olan insanlardır. Biz bunu da nəzər almalıyıq. Biz inklüzivliyi də nəzər almalıyıq. Sosial yönümlülüyü də nəzər almalıyıq. Əlilliyi olan insanlarımız məgər
şəhərdə sərbəst hərəkət edə bilirlər əlil arabası ilə. Xeyr, çünki pantus problemləri var. Bəli, bəli. Vaxtı ilə o zaman başlanılan kampaniya təəssüf ki, yarımçıq qaldı və hal-hazırda da bəzi pantuslar yararsız vəziyyətdədir və əlilliyi olan şəxslərimiz çox təəssüf ki, onlar yararlana bilmir bundan. Əsasən fərdi nəqliyyat vasitələrindən, taksilərdən istifadə etməli olurlar. Daha sonra Toğrul müəllim, hörmətli Toğrul müəllim qeyd etdi ki, bax, taksilər gəlib avtobus zolağında dayanırlar. Taksilər üçün əgər müvafiq qurumlar taksi dayanacağı, taksi duracağı təşkil etsəydilər, o zaman əlbəttə ki, taksi gedib öz duracağında, dayanacağında saxlayardı bunu. Və yaxud da ki, şəhərsalma və şəhərsalma problemlərimiz də çoxdur bizim. Həmin ərazilərdə olan sahibkarlıq obyektlərinin parklanma yerləri təşkil olunsaydı, bu tələb onların qarşısına qoyulsaydı, onlar əlbəttə ki, parklanma yerlərini təşkil edərdilər. Bu zaman da alış-verişə gələn, gəzməyə gələn bizim vətəndaşlarımız avtomobillərini həmin parklanma yerində saxlayardılar. Görürsünüz necə kompleks bir problemdir. Demək ki, problem sürücülərdə deyil. İnfrastruktur problemidir. O taksi sürücüsü də bir növ qazanc əldə etmək üçün, bu bunun gündəlik qazancıdır da işləyir. Bu artıq riskə gedir ki, 40 manat cərimə oluna da bilərəm, olunmaya da bilərəm, amma oradan 5 manat qazana da bilərəm. Riskdən hərəkət etməyə məcburdur. Həmsinin digər bizim vətəndaşlarımızdır. Bu kompleks problemlər sonucu da gətirir, sıxlığa da təsir edir, insanlar arasında münasibətlər də pozulur, mübahisəli yol elementləri də yaranır. Bunlar hamısı ondan irəli gəlir, infrastruktur problemindən irəli gəlir. Bu yaxınlarda mediada bir yazı getmişdi. Jurnalistlər də mənimlə bu hörmətli bizim jurnalist dostlarımız da sualı vermişdilər ki, bəs avtobus zolağı çəkilib, niyə görə bu yola, bu zolağa yenə də daxil olurlar, axı daxil olmamalıdırlar və s. Yol polisi bunu niyə icazə verir? Biz hər şeyə yol polisinin üzərinə niyə atırıq? Toğrul müəllim burada əyləşdiyinə görə demirəm. Obyektiv yanaşıram. Açıqlamanız var idi ona bağlı. Bəli, mən bunu obyektiv yanaşıram. Sonucda bu yol polis, yol patrul xidməti əməkdaşının çiyinlərinə düşür də hamısı. Baxın, parklanma yerinin təşkil olunmaması, taksi dayanacaqların təşkil olunmaması, elə heç avtobus dayanacaqlarının da fərqi başlı təşkil olunmaması, bunlar hamısı nəticədə bu problemlər kimin çiyinə düşür? Yol patrulu xidməti əməkdaşının. Hamı deyir ki, o etməli. Yox, o eləməli idi. Bu dərhal yerindəcə cərimə eləməlidir. Yoxsa ki, dayanacaq quraşdırmalıdır, zolaq çəkməlidir. Bunun işi hərəkəti tənzimləməkdir. Mövcud infrastruktura uyğun xidməti təşkil olunmasıdır. Həm infrastruktura uyğun, həm də Bakı şəhərinin axı kiçik şəhər deyil. Bakı şəhəri bizim paytaxt şəhərimizdir. Bununla yanaşı sənaye şəhərimizdir. Bakı şəhərinin zəngin mədəni həyatı var. Bakı şəhərində hər gün tədbir var. Hər gün. Elə bir gün yoxdur ki, bizim şəhərimizdə bir tədbir olmasın. İndi belə alınıb ki, bayramlarımız da çoxdur, tədbirlərimiz də çoxdur. Ki, belə alınıb ki, bizim də tədbir keçiriləcək məkanlarımızın böyük əksəriyyəti, yəni alış-veriş mərkəzlərimiz şəhərin mərkəzində cəmləşib də. İndi burdan da bir çıxış yolu tapıla bilmir. Bilirsiniz, mərkəzə hər şey cəmləşir. Çıxış yolu kimi düşünürlər ki, avtomobil sayını azaldaq ki, məhdudlaşdıraq avtomobillərin şəhərin mərkəzinə daxil olmasını. Ödənişli etmək olar, məsələn, bunu fikirləşir. Yaxşı, tutaq ki, etdik, amma bunun alternativi olmalıdır. Yəni, ictimai nəqliyyat bizdə bugün avtobusdan ibarətdir və metrodan. Yaxşı ki, taksilər var idi. Bəs bunun digər segmenti, tramvayı niyə yoxdur? Olsun da tramvay. Ola bilər də, niyə olmasın ki? Bu yaxınlarda məsul şəxslərdən biri ilə bir söhbət edirdik ekspertlərlə. Biz təklifimizi etmişdik ki, bu tramvay yolları şəhərin müəyyən hissələrində olsun. Ola bilər, yəni mümkündür. Əlbəttə yollarımız ki, dekorativ xarakter daşımasın. Bəli. Bu turistlərin şəkil çəkdirməsi üçün bir anturaj olmasın. Real vətəndaşları, sərnişinləri daşıyan tramvay olsun. Çünki tramvay hamımız bilirik ki, maneəsiz hərəkət edir, rels üzərində hərəkət edir, daha çox sərnişin götürə bilir və o avtobusdan daha effektivdir. Yəni biz bu təklifləri deyəndə görürük ki, qarşı tərəfdən belə bir boşluq yaranır, dərin bir boşluq ki, tramvay nəyimizə lazımdır ki? Yəni, hər kəs dərin bir fikrə gedir. Əgər bu infrastrukturla məşğul olan bizim hörmətli dostlarımız, məmurlarımız belə düşünürsə, əlbəttə ki, biz onda elə bu problemlərlə də təəssüf ki, yaşayacağıq. Əlbəttə ki.
Proqramımızın xüsusi sponsoru Bravo Marketlər şəbəkəsidir və Bravo Super 5 lotereyası 5-ci sürətlə gəlir. Bu nədir? Qaydalar çox sadədir. Siz Bravo klubla Bravo-da alış-veriş edirsiniz və lotereyada iştirak etmək şansı qazanırsınız. Hədiyyələr isə 5 ədəd Haval M6 avtomobili, 15 ədəd soyuducu, 25 ədəd iPhone 15, 25 ədəd televizor və 35 ədəd kondisioner sizin ola bilər. Lotereya 28 iyul tarixinə də keçərlidir və diqqətinizə çatdırım ki, 20 yanvar metro stansiyası Bravo Hiper-də Baku Elektroniks yerləşir və siz oradan 20 manatlıq alış-veriş edib əlavə olaraq bir şans qazana bilərsiniz. Proqramımızın sponsoru Hyundai-dir. Hyundai avtomobil sahiblərinin nəzərinə qarşıdan istirahətə yollanırsınız. Artıq yayın dadını çıxarmağa hazırlaşırıq və Hyundai Azərbaycan ənnəvi yay servis kampaniyası start verir. Belə ki, bu ayın sonuna dək rəsmi Hyundai servis mərkəzlərində işçi haqqı 20%, ehtiyat hissələri 10%, kondisioner, freon qazı 50% və injektorların yulması 50% endirimlə təklif olunur. Siz də avtomobilinizi Hyundai servislərinə gətirin. Yayın isti günlərində avtomobiliniz saz vəziyyətdə olsun. Ətraflı məlumat üçün daxil olun 3w.hyundai.saytına, daha geniş məlumat üçün isə 989 onların əlaqə nömrəsidir. Dinləyicimiz İlkin bəy yazıb ki, bugün şahid oldum ki, dayanacaqda başqa avtobus vardı ya, avtobus yolun ortasında saxladı və sərnişini düşürtdü. Əslində, bax, belə hallarda olur. Biz təhlükəsizlikdən danışırıq. Hər zaman qeyd edirik ki, istənilən halda həm bütün yol hərəkət iştirakçıları təhlükəsizliyi təmin etməlidir. Amma bir zolaqdakı avtomobil saxlayıb, avtobus neynəsin? Təbii ki, öz zolağından çıxacaq və orada sərnişini düşürdür və sərnişinin oradan yolu keçməyi var və orada qəza baş verir. Bilər. Bax, bu kimi hallar da olur. Sürücülər təbii ki, bunu nəzərə almır. Hansı ki, orada avtobus zolağında saxlayırlar və bununla bağlı Toğrul bəy deyəcəm, tədbirlərimiz çox olub. Tədbirlər çox görmüsünüz, amma yenə də bax görürsüz, zolaqda saxlayır və həmin sərnişin üçün təhlükə yaradan sürücülər var. Bilirsiniz, dəfələrlə edilən xəbərdarlıq, görülən işlərə baxmayaraq, yəni bu işlər müxtəlif media subyektlərində, sosial şəbəkə seqmentlərində mütəmadi olaraq həyata keçirilir, davam etdirilir. Yəni, bəlkə yerindəcə dərhal cərimə olunmalıdır, müəyyən bir müddət. Elə sizlə birlikdə biz tədbir keçirdik, hansı ki, bayaq qeyd etdiyim ünvanda. Gördünüz ki, elə əməkdaşlarımız tərəfindən hansı ki, pozduqları qaydaya uyğun olaraq sürücülər inzibati məsuliyyət cəlb olundular. Hansı ki, məsələn, bəzi sürücülər qeyd edim kimi, avtobus dayanacağında, yəni ümumi istifadə olunan nəqliyyat vasitəsi üçün ayrılmış dayanacağa daxil olub, orada nəqliyyat vasitəsini saxlamışdılar. Bəziləri yolun ikinci zolağında saxlayıb, sıxlığın yaranmasına səbəb olur. Bəziləri ildəniz bəzi zibil qutularının qarşısında avtomobilini saxlayırlar. Təsəvvür edin görüntü. Odu ikinci Toğrul müəllimin dediyi ikinci zolaq, üçüncü zolaqda maşın saxlayırlar. Hətta o da var. O da bir başqa problemdir. Yəni, baxın, bu kimi bu qədər məsuliyyətsizlik olmaz da yəni. Biz tədbir keçirdik həmin ərazidə. Belə bayaq da reklamdan öncə də qeyd etdim ki, tədbir zamanı artıq hətta piyadalar da belə elə konkret olaraq tədbirin mahiyyəti nəqliyyat dayanma durma qaydalarının pozulması ilə bağlıdır. Elə fürsətdən istifadə edib orada bilirsiniz ki, xaotik bir vəziyyətdir. Piyadalar necə gəldi keçirilir? Hansı ki, hər iki tərəfdə yeraltı keçid olmasına baxmayaraq, bu yaxınlarda da iki xanım piyada kamera görüntülərindən baxırıq. Elə düz piyada keçidi onların arxasındadır, yeraltı piyada keçidi və keçirlər. Bilirsiniz hansı situasiya oldu? Qarşılarında birinci zolaqda avtobus dayanıb və avtobusun qarşısından keçirlər, digər zolaqdan başqa bir nəqliyyat vasitəsi gəlib, bunları vurdu. Xoşbəxtdən xəsarət aldılar, yəni belə deyim sizə. Yüngül xəsarət aldılar, amma yəni digər formada da ola bilərdi, yəni həyatlarını da itirə bilərdilər. Yəni nəzərə almalıdırlar ki, bu kimi infrastrukturlar sizin təhlükəsizliyiniz üçün qurulub və niyə də piyada keçidi olduğu yerdən mən keçməyim? Elə apardığımız müşahidələr də göstərir ki, belə piyadalar işdəki də baş verən yol nəqliyyat hadisələrinin böyük əksəriyyəti piyada keçidinin düz yaxınlığında olur. Yeraltı piyada keçidi var, onun üstündə olur. Yerüstü piyada keçidi var, onun altında olur. Və yaxud da bir 5-10 metr məsafə qət edib piyada zolağından keçməyib. Biraz arxadan keçib. Yəni bu kimi halları piyada da öz məsuliyyətini dərk etməlidir. Bu hələ gündüz saatlarında da, gecə saatlarında necə qəzalar olur. Sərnişin də, yəni qanunvericilikdə bunların hər biri ilə bağlı müddəalar var, hüquq və vəzifələri mövcuddur və daha çox təbii ki, mexaniki nəqliyyat vasitələrinin sürücülərlə bağlı hərəkət haqqında qanun 37-ci maddə daha geniş, çünki sürücünün üzərinə çox böyük məsuliyyət düşür, vəzifələri var, məsuliyyəti var. Amma hər bir halda indi söhbət
avtobus sürücüsünə gedir. Elə avtobus sürücüsü də nəzərə almalıdır ki, özü ilə bərabər 20-30 nəfər şəxs can daşıyır. Bəli. Yəni bu ani bir diqqətsizlik böyük faciənin baş verməsini gətirib çıxarır. Belə bir neçə müddət bundan öncə Heydərov prospektində hava limanı yolunda baş vermiş ümumi istifadə olan nəqliyyat vasitəsi ilə baş verən yol nəqliyyat hadisəsi. Baxın, nəticəsi də çox ağır olur bu kimi hadisələrin. Eldəz mənim belə bir fikir söylədi, bu məsuliyyətsizlik bizə hardan gəlir? Ümumiyyətlə, cəmiyyətdə sanki son vaxtlar bəzi insanlar, bu məsuliyyətli insanlar da qoşulublar bu məsuliyyətsiz insanlara. Bizə hətta dünən dinləyicimiz belə bir mesaj göndərmişdi ki, avtomobili park etmişəm, mənim arxamda bir avtomobil saxlayıb, heç olmasa deyir nömrəsini yerləşdirmir ki, yəni mən burdan axı çıxacağam, mən saatlarla onu gözləmək məcburiyyətindəyim. Ümumiyyətlə, bax, bu məsuliyyətsizlik hardan gəlir? Niyə bu qədər bəzi sürücülər, insanlar məsuliyyətsizdir, piyadaların özü ilə? Bu təhsilin problemidir, bu tədrisin problemidir. Məsuliyyətsiz sürücülər, mədəniyyətsiz sürücülər hardan başlayır? Birinci, ailədə. Avtomobil kurslarından. Aha, kurslardan. Əlbəttə ki, avtomobil sürmə kurslarından, sürücülük məktəblərindən, sürücülük kurslarından. Demək ki, o təlimçilərin özlərinin də elə. Əlbəttə ki, biz bu yaxınlarda şahid olduq ki, təlimçi özü qaydaları pozur. Onun videosu da var idi, Avtosfer saytında var idi bu. Təlimçi özü qaydaları poza-poza gedir. Yanında, onun öyrətdiyi tələbə necə olacaq? Yanında da tələbəsi, yəni güya ki, bu öyrədir. Bu təhsil tədrisin problemidir. Sürücü mədəniyyətsizliyi formalaşıb. Halbuki əvvəllər bizdə sürücü mədəniyyəti var idi. İndi nədənsə bu sürücülük məktəblərindən çıxan sürücülər üzr istəyirmə hamıdan, dinləyicilərimizdən də. Onlar da çox gözəl bilirlər ki, belə adamlar var. Vaxtı ilə bu mədəniyyət var idi. İndi də var. Köhnə kişilər bu mədəniyyəti saxlayırlar, sürücülük mədəniyyətini bir-birinə yol verməyə, kömək elmək. Yolda bir avtomobil dayananda tez yaxınlaşır, qardaş nə köməyim? O gün mənim avtomobilim sürəndə sağ qapı açıldı, tez bir maşın sürücü gəldi qaça-qaça ki, qapını da örtdü və yaxınlaşdı ki, müəllim, hər şey yaxşıdır, nə köməyim? Hələ belə sürücülər var yenə. Əlbəttə ki. Var, var. Amma əvvəllər daha çox idi qeyd edirsiniz. Bax, bu nədir? Niyə görə o sürücü mədəni sürücüdür? Çünki o tədris təhsilin məsələsidir ki, demək ki, onun müəllimi yaxşı olub, sürücülük dərsini keçən müəllimi yaxşı olub, izah edib, necə olmalıdır, özü necə apar. Bizdə də sürücülər var ki, yol hərəkəti qaydalarını əzbər bilir, su içmək kimi. Nişanları istənilən nəqliyyat ekspertlərindən, məndən belə 100 dəfə yaxşı bilirlər, hər şeyi gözəl bilirlər. Çox məsuliyyətli, dərrakəli sürücülərimiz var. Əlbəttə, demək ki, problem sürücülük məktəblərində, sürücülük kurslarında da heç kim inciməsin, sürücülük məktəblərdə bizdən inciməsinlər, faktdır bu. Onları demək nəzarətə götürmək lazımdır. Gəncədən, Sumqayıtdan başqa digər bölgələrdəki sürücülük kursları demək olar ki, formal xarakter daşıyır. Onlar da şəhərə gələndə paytaxtda yaradırlar belə bir şey. Bakının özündə çox formal xarakter daşıyır. Yəni biz bunu deməliyik. Bizdə yollarda o qavğa deyilər, davalar olur tez-tez. Mən misal üçün bir şeyin də tərəfdarı deyiləm və onu mən misal sürücülərə tövsiyə etmirəm. Biz görürük ki, bəzən bir sürücü qaydanı pozur. İndi bilmirəm niyə pozur. Bilərəkdən bilmək. Digər sürücü onu təkrar edir. Avtomobillə onun qarşısını kəsir. Elə bil ki, əks yoldan gəlir biri. Bu da avtomobillə çıxır, deyir ki, sən niyə bura girmisən? Buraxmır onu. Orada da artıq konflikt yaranır. Bilərəkdən mən o tərəfdarı deyiləm. Sanki onun etdiyi səhvi üzünə vurmaq istəyir ki, yəni bura niyə çıxmışsan? Okey, vurdu, vidrə qısırada da çəkir, paylaşır ki, bax bu qayda pozur, mən bunu kəsdim, güya ağıllandım. Onun tərəfdarı deyiləm, orada daha böyük faciə yaşana bilər, o da maşını sürür sənin üstünə. Qayda pozub, registratoru çəkmişsən, çox gözəl, göndər dövlət yol polisinə, məşğul olsun. Zəng elə 902 qaynar xəttə xəbər elə, 102. Buna bağlı qanun vericilikdə də nəzərdə tutulub ki, İnzibat Xətaları Məcəlləsinin 99-cu maddəsinə əsasən, fiziki və yaxud da hüquqi şəxs tərəfindən artıq yəni bir sürücü olaraq görür ki, mənim üçün təhlükə yaratdır. Yəni, yol nəqliyyat hadisəsi baş verə bilərdir. Mən bir təhər yayındım yol nəqliyyat hadisəsini ki, baş verməz, iştirakçısına çevrilməyim. Gətirib dəfələrlə olub ki, bəs vətəndaş həmin o video registratorundan o görüntünü müəyyən hissəsini kəsib, təqdim edib, ərizəsini də qeyd edib ki, xarş edirəm, bu sürücü barəsində qanun müvafiq tədbir görülsün. Yəni, bu qanun verici artıq inzibati icraata başlamaq üçün də bir əsas var. Yəni, qanun verici ilə bu tənzimlənir. Mən bir şey soruşmaq istərdim. Bizə də dəfələrlə dinləyicilərimiz də zəng edirlər, müraciət edirlər. Hətta ki, gün bundan əvvəl mən taksidə idim, taksi sürücüsü qeyd edir ki, bu avtobus zolağına daxil onlar var. Özü də taksi sürücüsüdür. Deyir, yəni, mən çalışıram ki, bu qaydalara riayət edim. Amma bu zolağa daxil onlar var. Çox istərdik ki, cərimələr artsın. Bəlkə həmin sürücülər, yəni bunu bu səhvi etməzlər. Nə bilim, 100-150 manat, hətta belə daha çox bir məbləğ söyləyirdi. Necə düşünürsünüz, Eldəniz bəy? Cərimələrin artması həmin bu sürücülərə təsir edə bilər?
həmin sürücülərə qaydaları pozmasın. Təsir etməyəcək. Cərimələrlə nizam intizam yaratmaq asan deyil. Maarifləndirməklə yaranır bu nizam intizam. Maariflənməklə, insan özü dərk eləməyi ilə, cərimə ilə düzələndirməsələdir. Nail ola bilək. Zərurət varsa, bu həmin avtobus zolağına daxil olacaq. Zərurət varsa, nəsə bir elə bir hadisə olub ki, bu məcbur daxil ola bilər. Ola bilər. Amma olmaya da bilər. Əgər olmursa bu insan hal-hazırda avtobus zolağına, o yenə də daxil olmayacaq. Olursa yenə də daxil olacaq. Bunu qarşılanmaq bir qədər asan deyil, çətindir. Avtobus zolağının özünün mən təklif edirəm ki, biz cərimələrini yüksəldə bilərik. 100 manat da eləyə bilərik, 1000 manat da eləyə bilərik. Amma əvvəlcə bu avtobus zolağının statusu olmalıdır. Avtobus zolağının eni neçə metrdir Bakı şəhərində, Azərbaycanda? Bunun bir adı olmalıdır. Avtobus zolağı biz buna deyirik. Xüsusi nəqliyyat vasitələrinin zolağı deyirik. Bu ictimai nəqliyyat zolağıdırsa, bunun adını belə qoyaq. Həmin zolaqla, avtobusla yanaşı taksilər də hərəkət eləsin. Taksilər və avtobuslar həmin zolaqla hərəkət eləyə bilsin. Belə olarsa, bu təqdir. Əlbəttə ki, daha yaxşı olar, daha insanlar bunu dərk eləyər, bilər və bir də ki, Yusif Səfərov küçəsində avtobus zolağı 3 metr yarımdan başlayır, getdikcə genişlənir, olur 5 metr. 5 metrə qədər gedir. Niyə 5 metr? İki maşının zolağı yeri niyə tutmalısan ki? Əgər biz 8 noyabr prospektində avtomobil zolaqlarını 3 metr 20 santimetr götürmüşsə, bu sonda 3.40 olmalıydı. Nəsə orada müvafiq qurumlar arasında razılaşma yaranıb ki, 3.10 yoxsa 3.20 olsun. Əgər onu 3.20 götürürsə, avtobus zolağı niyə 5 metr olmalıdır? Ümumiyyətlə, bizdə yol hərəkəti təşkilində problem var. Avtobus zolağının statusu olmalıdır, adı olmalıdır, həmin zolaqda hansı nəqliyyat vasitələri hərəkət eləyə bilər. Bunlar olmalıdır, izah olunmalıdır, deyilməlidir. Ondan sonra hər kəs işini biləcək. Yenə də təkrarlayıram ki, Avropa ölkələrinin bir sıra şəhərlərində avtobus zolaqları qırıq-qırıqdır, formal xarakter daşıyır. Çünki orada artıq bu mədəniyyət formalaşıb. İnsanlar bilir ki, o zolağa daxil olmaq olar, lüzum gəldikdə. Lakin yol orada üstünlük avtobusundur, ictimai nəqliyyatın. Avtobus ictimai nəqliyyat daxil olduysa, o tez oradan çıxıb ona yol verir. Necə ki, bizdə qanunverici təsbit olunub ki, əgər arxadan xüsusi operativ nəqliyyat vasitəsi gəlirsə, tutaq ki, bu zaman sənə yol verməlisən, yol verməsən cərimə olunursan. Bu da belə bir məsələdir ki, avtomobil həmin avtobus zolağı ilə hərəkət eləyirsə, yol vermədisə avtobusa, o artıq cərimələnir. Çox gözəl vurğuladınız ki, insanlar onu dərk edir. Dərk çox təəssüflər olsun ki, bəli, dərk eləmədən bunu dərk eləyirik, belə qadağa qoyuruq. İnsanlar da fikirləşir və mübahisə yaranır da. Təbii ki. Dinləyicimizin hətta təklifi var elə mövzumuzla bağlı. Deyir, salam, avtobus zolaqlarına plastmas sədlər qoyulsa, heç bir sürücü o zolağa girə bilməyəcək. Avtobuslar deyir, avtobuslar tez-tez gedib gələ biləcəklər. Avtobuslar qarajlarında yüzlərlə avtobus yatıb qalır. Onları niyə düzəldib xətlərə, reislərə buraxmırlar? Bu da bir problem. Velospes zolağı kimi, hansı ki, o maniyələr qoyulur. Yolda maniyə, ümumiyyətlə avtomobil yolu maniyə çox təhlükəli şeydir və lazımsız şeydir. Lazımsız. O maniyə, bəli, sabahları böyük baş ağrı ola bilər. Ora toxuşan avtomobilin hansı, deməli, qəza necə baş verə bilər, içindəki insanda necə xəsarət ala bilər. Daha sonra, hər gün qeyd etdiyim kimi bizdə tədbirlər olur. Fövqəladə vəziyyət ola bilər, yanğın ola bilər, operativ nəqliyyat vasitələrinin hərəkətinə ehtiyac ola bilər. Bəli, biz yolları başdan başa, deməli, panelliyək, plastmaslayaq, daşlayaq, bağlayaq ki, burada hərəkət eləməyəməz. Bəs sabahları Allah eləməsin, bir küçədə fövqəladə hal olsa, bir yağın baş versə, onda necə olacaq? Onda bu operativ nəqliyyat vasitələri necə oradan hərəkət eləyəcək, geri dönməyə həyata keçirəcək? Ona görə də ki, qanunvericiliyi ilə yalnız şlaqbaumların, sədlərin quraşdırılması qadağandı və fiziki hüquqi və vəzifəli şəxsləri ayrı-ayrı cərimələndirilməlidir. Mən tamamilə onun əleyhinəyəm, o plastmasların da əleyhinəyəm, velosiped yollarına çəkilən o rezinlərin də əleyhinəyəm. Yol sərbəst olmalıdır, boş olmalıdır. Yolun ortasının bağlanması qranitlərlə, panellərlə, burada Heydər Əli prospektində bir neçə il bundan əvvəl bağladılar. İndi o həmin o sürüşkən ki, trotuarlar var, mərkəzdə olan. Bəli. Allah eləməsin, bir avtomobil ora toxunsa, olmuşdur, bir qəza oldu, yadınızda açdı maşın. Yadımızdadır, bəli, bəli. Hə. Yəni, onun, biz bir tərəfi düşünürük ki, sanki bizim problemimizi həll edəcək, əksinə problemlər yaradır. Ora ya hündür bardurlar qoyula bilərdi ki, maşın ora keçməsin, məsəl üçün, və yaxud ki, ümumiyyətlə qoyulmaya bilər. O qoyulmağı ondan daha çox ziyandır. Yenə qeyd edirəm, tıxac zamanı, fövqəladə vəziyyət zamanı operativ nəqliyyat vasitələri orada hərəkət edə bilmir. Bunun yağın söndürəni var, polisi var, tibb maşını var, lap hərbi maşın olsun, digər maşınlar olsun. Elə hamı, bəzi şəxslər deyirlər ki,
bağlayaq. Ümumiyyətlə yerli dibli dibindən kəsib ataq. Yəni belə də olur. Bilirsiniz, mən dinləyicimiz başa düşürəm ki, yəni bu velosiped zolağında biz ki indi bu günləri ilə biz özümüz də müşahidə aparırıq, bu istiqamət tədbiri həyata keçiririk. Velosiped zolaqlarında avtomobillər dayanma durma, yəni parkinqə çevrilir velosiped zolaqlarında. İndi velosiped nəqliyyat vasitəsi kimi belə deyək, həm ekoloji baxımdan, həm sağlamlıq baxımdan, digər nəqliyyat vasitələrindən, çünki əzələ enerjisini hərəkətə gətirir, bir növ idmandır. Bu müsbət bir haldır, amma düzdür, kifayət qədər də velosiped sürücüsü çox deyil, amma günü-gündən artmaqdadır, azdır və hansı ki paytaxtın bəzi mərkəzi küçə və prospektlərində təşkil olunub. O təşkil olunursa da yenə də elə digər avtomobil sürücüləri tez-tez bizə müraciətlər olunur. Bəs bununla bağlı. Ümumiyyətlə velosiped zolaqları bəli nə qədər faydalıdır. Amma velosiped zolaqlarında edəniz məmələ qeyd olunan kimi o müəyyən maniyələr quraşdırılıb, amma hündür avtomobillər yenə də elə nəqliyyat vasitələri ilə dayanma durma qaydasını pozurlar. Velosiped zolaqlarında misal üçün Üsküdar küçəsi olsun, sonra Mirzəğəliyev küçəsi, Azərbaycan prospekti, bəli. Orada da qoyulub, amma ictimai nəqliyyatın da hərəkətinə mane olur axı. Avtobus gəlib orada dayana bilmir. Avtobus deməli velosiped zolağı olması səbəbi ilə dayanacaqda bir 20 metr o tərəfdə dayanır. Və sərnişinlə orada problem yaşanır. Avtobus ora daxil ola bilmir, çünki orada rezim var. Nə bilim, velosiped yolu var. Velosiped yollarını da çəkibləri olmalıdır. Mən velosipedçiyəm, amma belə çəkilməməlidir. Velosiped yolu hərəkət istiqamətində çəkilməlidir. Bir tərəfli. Avtomobil hansı istiqamətdə hərəkət eləyirsə, o istiqamətdə də bir velosiped yolu olmalıdır. Metrə yarımlıq məsələn kifayət edir. Əks tərəfə də əks tərəfdən çəkilməlidir. Yəni bizdə necə çəkilib? İki tərəfli velosiped yolu. Oradan gələn maşınla velosipedçinin toqquşma ehtimalı çox böyükdür və yəqin ki o problemi də biz yaşayacağıq. Bəli, avtobus zolağı ilə yanaşı velosiped zolağında bir çox yaratdığı problemlər var. Dinləyicimizin səsli mesajı var. Gəlin dinləyək, mövzumuzla bağlı göndərib. Salam, axşamınız xeyir. Mən öz fikrimi bildirmək istəyirdim, bəlkə bir qeyri-adi fikirdir. Mən belə nəzər tutmuşam ki, əgər əhali tərəfindən hər hansı bir qanunlar mütəmadi pozulursa, deməli, bu əhalinin günahı yox, mən gəl ki, bu qanunların özünün qeyri-mükəmməl olduğundan irəli gəlir. Təşəkkür edirik dinləyicimizə. Sağ olsun, təklif vermədi amma, dedi ki, qanunu mükəmməl olmağından. Bununla bağlı nə şərh verə bilər? Bizim hörmətli dinləyicimizdir, o da onun fikridir, hörmətlə yanaşırıq. O elə düşünür. Mən düşünürəm ki, qanun varsa biz ona əməl etməliyik. Mütləq fərqi yoxdur ki, bu çətin qanundur, asan qanundur, biz bunu etməliyik. Və bir məsələ var da, mən ümumiləşdirmirəm, amma yol hərəkəti haqqında qanun ki var, yol hərəkəti qaydaları. Bəli. Bax, o qaydaların hər bir maddəsinin altında qanlı bir tarixçə var. Bax, onu biz dərk eləməliyik. Demək ki, o yol hərəkəti qaydası dəfələrlə necə pozulubsa və orada ağır xəsarətlər olub, ağır faciələr olub, ölümlər olub, insanlar yaxınlarını itiriblər ki, nəhayətdə o artıq həmin o məsələ bir maddə kimi, bir müddəa kimi yol hərəkəti haqqında qanunda yer alıb. Bax, bunu bilmək lazımdır. Bu, qanunda olan maddələrin heç biri təsadüfi deyil, qeyd etdiyim kimi. Bu, bizi qorumaq üçündür, insanları qorumaq üçündür. Qanunları tərtib eləyənlər də insandır. Bizim ya qardaşımızdır, ya atamızdır, ya oğlumuzdur və s. Yəni, biz özümüz idi. Qanunları da biz özümüz tərtib eləyirik. Bu qanunlar olmasaydı, nələr olardı? Və hər bir maddənin yol hərəkəti haqqında qanunda qeyd etdiyim kimi çox təəssüf ki, onun qanunlu tarixçəsi var. Bunu hamımız dərk etməliyik və o qaydalara əməl etməliyik mütləq. Qayda yazılıbsa, buna biz əməl etməliyik. Hər kəs əməl etməlidir. Xüsusən, sən yola çıxırsansa, evdən çıxdınsa, yola, yol hərəkəti iştirakçısısan, istər piyada, istər sürücü, yol hərəkəti iştirakçılarının da, baxın, vəzifələri var. Hüquq və vəzifələri var. Bu nə deməkdir? Necə ki, biz digər qanunlara əməl eləyiriksə, yol hərəkət haqqında qaydalara da, qanuna da mütləq, bəli, hər bir ailənin, məsələn, öz qanunları var, qaydaları var, məktəbin, işin, bu da həmçinin yola çıxırıqsa, sürücü isə piyada, yol hərəkət iştirakçısı, təbii ki, bu qaydalara əməl olmalıdır. Bir neçə dəfə qeyd etmişəm ki,
həyatda sağ və salamat qalmağın bir yolu da yol hərəkəti qaydalarına riayət etmək. Yəni bu məsələ və Eldəniz müəllim qeyd etdi ki, hansı ki o maddələrdə hərəsinin bir tarixçəsi var. Necə ki siz mənə ötən gün sual verdiniz ki, demək olar ki, ən çox daha çox pozulan qayda pozuntuları inzibat xətaları məcəlləsinin 327-ci maddəsində. Bəli, bəli, 327 məktəbi. 327 bir də görsün ki, o müəyyən qayda pozuntuları var ki, olar 40 manatdan. Hansı ki kobud qayda pozuntuları, yəni svetoforun qadağancı işarəsi verilərkən, sərnişinlərlə yanacaq doldurma məntəqəsində daxil olması, yol ayrıcının keçirməsi, 1.1, 1.3, 1.11 ifin nişanlı xəttinin tələbini pozmaqla sola və yaxud da geriyə, əks istiqamətli hərəkət yoluna çıxaraq manevr etmək, magistral yolda saxlayıb geriyə sürmək, 80 manat budursa və yaxud da bir tərəfli hərəkət təşkil olunmuş yolda nəqliyyat fasiləsi tam olaraq nəqliyyat axınına qarşı idarə etmək 4 bal, 100 manat, 150 manat məbləğində artıq cərimədirsə, deməli artıq bunlar müəyyənləşdirilir. Necə ki, bu cərimələrin artılması ilə bağlı biz ki, bir müddət əvvəl inzibati xətalar məcəlləsində müəyyən dəyişikliklər olundu. Hansı ki, yol hərəkəti ilə bağlı sanksiyalarda əvvəllər 327-2-də, yəni məsələn, svetoforun qırmızı işığında keçən sürücü 3 cərimə balı, 60 manat məbləğində cərimələnirsə, artıq 80 manat və sürət həddi ilə bağlı. Bilirsiniz ki, elə yol nəqliyyat hadisələrinin baş verməsi əsas səbəblərindən başlıcası sürət həddidir. Yəni sürət nə qədər yüksək olursa, artıq belə deyək, yal zəmin yaranır yol nəqliyyat hadisəsinin baş verməsində. İstənilən halda siz çünki nəqliyyat vasitəsini idarə edə bilməyəcəksiniz. Ona görə də biz dəfələrlə qeyd etmişik ki, sürücü, o demək deyil ki, 110 km/saatda sizə yol nişanı deyir ki, bu saat sürətlə hərəkət edə bilərsiniz. Nəqliyyat vasitəsinin texniki sazlığını da onu nəzərə almalısınız ki, siz nəqliyyat vasitəsində 110 km/saat hərəkət etdiyiniz təqdirdə anidən qarşınızdan maneə çıxsa, siz rahat və təhlükəsiz şəkildə avtomobili saxlaya biləcəksinizmi? Yəni bu nüanslar var və bir məsələ də mən qeyd edim ki, hansı ki cərimənin artması ilə bağlı qütbləşmə yarandı. Biri dedi ki, niyə artdı? Bəziləri dedi ki, niyə artırırsınız və yaxud niyə artırmıyor? Bəli, bəli. Razılaşanlar da razılaşmıyor. Amma gəlin baxın, hansı cərimələr artdı? İnzibati xətalar məcəlləsinin 328-ci maddə nədir? Yolda müəyyən hərəkət sürətinin aşılması. Hərəkət sürətinin 10-20 km/saat həddinin aşılmasına dəyişiklik olunmadı. Hərəkət sürətinin 21-40 km/saat həddinin aşılmasına dəyişiklik olunmadı. 150 idi onsuz, 150 manatdır da. İndi 41-60 km/saat həddinin aşılması artıq oldu, belə deyək, əvvəl 150 manat isə artıq oldu 200 manat. Və 61 və daha sonra çox artırılmasına görə artıq 300 manat məbləğində cərimə oldu. Hansı ki, bu kimi qayda pozulur, artıq bilərəkdən pozulan qayda pozulur. Bəli, bəli. Çünki insan o sürəti qaldırmaq bilərəkdən də razı. Qarşı zolağa çıxırsınız, svetoforun qadağanın işarəsi verilərək hərəkət edirsiniz. Yəni, yenə deyirəm, bu qaydanı, hansı ki qaydalara ciddi şəkildə riayət edən sürücüsün, o cərimə məbləğinin 500 manat olmasında heç bir fərqi yoxdur. Bəli. Dinləyicimiz Rauf bəy bizə səsli mesaj göndərib, onu da dinləyək. Salam, axşamınız xeyir olsun. Qonaqları da salamlayıram. Bilirsiniz, bir məsələ var, düzdür. İndi biz hamımız nümunəvi sürücü olmalıyıq. Amma bəzi Bakının bəzi yolları nəzərdə tutulmayıb da. İndi bax, Ziya Bünyadov prospektində məsəl üçün kənar yollar. İndi üzü Koroğluya tərəf gedəndə sağ tərəfdə məsəl üçün normal palasalar var, getmək olar, avtobus üçün də yer saxlanılıb. Amma üzü 20 yanvara gedəndə orada cəmi 2 dənə palasadır. Birini də ayırmışsız avtobuslar üçün. Necə eləsin cəmat? Mən başa düşürəm, qayda ilə, qanunla sürmək lazımdır. Amma necə eləyək? Mənim evimdə xəstəm var, zəng eləyiblər, təcili mən evimə çatmalıyam. Və mən düşürəm tıxaca. Bu bir. İkincisi, demək, Moskva prospekti, qaydan yol var. Elə bir orada yanacaq doldurma məntəqəsi var, yadımda deyil hansıdır. Onun yanında, demək, sol zolağa üzü Biləcər tərəfə gedəndə, avtovağzal tərəfə gedəndə, sol tərəfi qayıtmaq üçündür, sağ yolu avtobuslar üçündür, bir dənə maşınlar üçün bir dənə orta yol. İstər-istəməz probka yaranacaq, tıxaca yaranacaq. Onu bir dənə nəzərə alsaydılar, yaxşı olardı. Mən yenə də, yəni mənim yaxın dostlarım da var dövlət yol polisində işləyənlər, yəni mən özüm də hörmət edirəm,
onların işi çox çətindir. Həmişə demişəm, deyəcəm. Amma hər bir şeyin də həddi olmalıdır da. İndi biraz da bu bizi sürücüləri də fikirləşsinlər. Çox sağ olun. Təşəkkür edirik Rauf bəy, çox sağ olun fikirlərinizə görə. Təşəkkür edirəm dinləyicimizə. Və bilirsiniz, bu günləri onsuz da artıq mən özüm də müşahidə edirəm. Yenə də məktəbin bitməsinə, belə deyək, baxmayaraq yenə də paytaxtın əksəri küçə və prospektlərində sıxlıq müşahidə olunur. Bu sıxlıq qaçılmazdır. Nəinki paytaxt Bakıda, eləcə də belə deyək, qardaş ölkənin böyük şəhərlərində olan İstanbul trafiği artıq belə deyək termin kimi onların lüğətinə düşüb. Eləcə də qonşu ölkədə Rusiya Federasiyasının Moskva paytaxtında, Moskva şəhərində də. Yəni bu sıxlıq var. Yəni bütün şəhərlərdə, yəni meqapolislərdə bu yaşanır. Sadəcə indi müddət məsələsi var. Ola bilər ki, məsələn Türkiyədə kimsə saat 5 saatdır qalır, amma ən azından biz gedib harasa çata bilirik. Amma sanki onlar olsa, əllərindən gələn hər bir şey ediblər. Təbii ki, məsələ var. Biz istəmirik də, nədənsə fikirləşirik hələ də. Çoxdur. Sıxlığın yaranma səbəbləri, inanın ki, bəlkə sadalasaq elə hər xırda detal sıxlığın yaranmasına gətirib çıxarır. Belə deyək, ilk növbədə nəqliyyat vasitələrinin sayı kifayət qədər paytaxtda nəqliyyat vasitəsi var. Yəni qeyd edim ki, yanvar ayına qədər olan mən rəqəmi deyəcəm sizə. Yanvarda 1 800 minə yaxın nəqliyyat vasitəsi Azərbaycan Respublikasında qeydiyyatdadır. Qeydiyyata düşən. Hə, ümumi. Bəli, qeydiyyata düşən. Onun demək olar 800-900 min, artıq elə milyona yaxınlaşır. Demək olar paytaxt qeydiyyatındadır və gün ərzində paytaxtda şimaldan, cənub tərəfdən nəqliyyat vasitələri daxil olur. Təbii ki, mövsüm əlaqədar olaraq paytaxtdan da bölgələrə gələn nəqliyyat vasitələri var. Nəqliyyat vasitələrinin sayının çoxluğu, nasaz nəqliyyat vasitələrinin istismarı. Özünüz də şahid olmuşsunuz ki, bir nasaz nəqliyyat vasitəsi yolun hər kəsəsində qaldı, demək olar artıq buraxıcılıq qabiliyyəti düşdü yolun. İstərsiniz gələn yol istəyəcək ki, qarşısında maniyə var və bir avtomobilin 3 saniyə, 5 saniyə dayanması, əgər hərəkətin intensiv olduğu yerdən, yoldan söhbət gedirsə, bu dayanma durma qaydalarının pozulması, manevr etmə qaydalarının pozulması, bugün xarici cihazlarına istifadə olunmaması, elə gəlir harda gəldi, saxladılar, qəzi oldu, yol nəqliyyat hadisəsinin baş verməsi, nizamlanmayan piyada keçidindən keçən piyadalarda sıxlığın yaranmasına səbəb olur. Yəni bilirsiniz, səbəb çoxdur və bu baxımdan da hansı ki dinləyicimiz elə bu hansı ki qeyd etdi ki qaydalara ciddi şəkildə riayət etməliyik, yəni məsuliyyətlə yanaşmalıyıq, nümunəvi sürücü olmalıyıq. Bu günləri bir sürücü olaraq sükan arxasına yerləşəndə bizim məqsədimiz nə olmalıdır? Gələcəyimiz yerə sağ və salamat çataq. Bu avtobus zolağı dediyimiz ki, o 1.1 xətti ilə nişanlanıb ki, ora keçmək olmaq. 1.1 xətti yığışdırılmalıdır. 1.11 olmalıdır. Avtobus zolağının bütün xətləri qırıq-qırıq olmalıdır. O yolda üstünlük avtobusundur. Bunu hamı bilməlidir. Və orada avtobus getmirsə, bütün nəqliyyat vasitələri həmin yolundan getməlidir. Üstünlük avtobusundur. Avtobus gələndə, bəli, həmin avtomobillər yol verməlidir avtobusa. Və salam, bu qədər bəsit. Bu qədər bəsit. Bu olsa bəlkə də sıxlığına da qarşısanlar. Bəzi şəhərin bəzi yerlərində avtobus zolaqlarını görürük. 1.1 xətlənib keçə bilməzsən, amma 45 dəqiqə ərzində heç bir dənə də avtobus getmir oradan. Çünki marşrutda avtobus yoxdur. Uzunluğu 40 km olan bizdə marşrutlar var, avtobuslar, marşrutları var. Orada cəmi 10 avtobus buraxıblar. Deməli, bu nədir? Sərnişin dayanacaqda 40 dəqiqə onu gözləməlidir. Halbuki interval olmalıdır 6 dəqiqə. Düzdür mü? Düzdür. Bilirsiniz, biz hər şeydə vətəndaşı qınayanda gəlin öz gördüyümüz işə də baxaq da. Avtobus deməli marşrutuna 10 dənə avtobus buraxmışıq. Deyirik ki, o zolağa girmə. Bu yoxdur axı bu avtobus. 40 dəqiqədir o sərnişin orada avtobusu gözləyir. Sürücü də məcburdur 40 dəqiqə elə şeydə tıxacda dayansın. Bu avtobus zolağının xəttini qırıq-qırıq elə 1.11 elə avtobus olmayanda bu daxil olsun getsin. İnsan bəli. İşinə tələsir, gücünə tələsir. Nə bilim xəstəsi var dediyi kimi. Bilirsiniz, gecikən vətəndaş, xüsusən də Bakı kimi sənaye şəhərində yolda gələn vətəndaş, işə gecikən vətəndaş həmin şəhərin iqtisadiyyatına daha çox ziyan vurur. Bəli. Bakı şəhərində iqtisadiyyatı bizim ölkəmizin elə yarısından çoxunu təşkil edir. Çünki əsas sənayemiz burada cəmləşib, Abşeronda cəmləşib. Səhər işə sənaye gecikən vətəndaş sənaye iqtisadiyyata ziyan vurur. Pekar nə yeyib, çörək bişirməyə çatmayan insan, istehsala yeyib çatmayan insan, strateji dövlət qulluğunda çalışan insanlarımız çoxu
avtobus gözləyə bilmir. Ya taksi ilə gedir, ya hansı bir fərdi avtomobil ilə gedir. İndi bu fərdi avtomobil ilə idarəyə gedən insan səhər-səhər işdə olmalıdır. Səhər saat 7-də işdə olmalıdır. Çünki bizim təhlükəsizliyimizi qoruyur da. Tutaq ki, yaşayır Xırdalanda, amma onun strateji çalışdığı ərazi Bakı şəhərinin mərkəzidir. Səhər saat 7-də o smendə olmalıdır, işdə olmalıdır. Bu gəlib orada dayanıb tıxacıda gözləyir 1 saat ki, nə var, nə var. Avtobus zolağına daxil olmaz. Olmaz. Niyə? Avtobus yoxdur. Bu qırıq-qırıq elə çıxsın, getsin də. Çox gözəl vurğuladınız. Bəsit məsələlər var ki, biz bunu nədənsə gəlizləşdiririk, çətinləşdiririk. Ən çətin yollarını da qeyd edim ki, indi Nəzmən, alternativ olaraq siz dediyiniz məsələyə uyğun, hansı ki, avtobus olağı yol nişanının altında əlavə məlumat töhfəciləri quraşdırıblar ki, bəzi yerlərdə var ki, filan vaxtdan filan vaxta qədər nəqliyyat vasitəsi. Öndə deməzdir bütün hər bir yerdə var. Elə zolaqlar var ki, 24 saat. 24 saat, bəli, bəli. Ümumilikdə nəqliyyat vasitəsi, yəni Mən ona razı deyiləm. Vətəndaşların digərlərini düşünmək lazımdır. O xətt 1.1 xətti yığışdırılıb, 1.11 xətti ilə əvəz edilməlidir. Onda biz həqiqətən də ispat edirik ki, bizim məqsədimiz vətəndaşa xidmət etməkdir. Vətəndaşı cərmələmək yox. Ümid edir ki, Eləz mənim bu təklifi nə vaxtsa nəzərə alınar. Var da, yenə deyirəm, əlavə bəzi yollarda var ki, hansı müddətdə saat var ki, bəs daxil ola bilərsiniz. Dinləncimiz yazır ki, salam, axşamınız xeyir, Toğrul bəy və qonağınızı salamlayıram. Hamısı və hər biri mədəniyyətdən irəli gəlir, istər avtobus olağına daxil olan sürücülər olsun, istər piyadalar olsun, istərsə də digər sürücülər olsun. Sürücünün və piyadaların cinsi və yaşı olmur. Qanun və qayda hamı üçün eynidir. Təhsil, təhsil və yenidə təhsil. Təhsil məktəb çox böyük rol oynayır. Təşəkkürlər İsmail bəy bizə mövzumuzla bağlı fikrini göndərib. Səsli mesajımız da var, onu da dinləyək. Salam, axşamınız xeyir olsun. Qonaqlar da salamlayıram. Bu avtobus xəttinə taksi sürücüləri girirlər, müştərini götürüb çıxırlar, 40 manat sərmə olunurlar. Xahiş edirəm, bunun bir qaydasına qoyaq, nə olur? Bu ədalətsizlikdir, olur. Yəni, müştərini götürüb çıxmağı ilə 40 manat cərimə gəlir. O müştəri də 5 manat verir ya vermir. 35 manat üstünə qoyub cərimə ödəyirik. Bunu bir qaydasına qoysunlar. Çox sağ olun. Təşəkkür edirik dinləyicimizə. Mən təşəkkürümü bildirəm. Mövcud qanun vericinin tələbini deyim. Yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanunun 48-ci maddəsinə əsasən avtobus zolağında hərəkət və durmaq qadağandır. Bu məsələni də nəzərə alın. Çünki dayanmaq və durmaq, dayanmaq, hansı ki nəqliyyat vasitəsi sürücülərinin, yəni sərnişin düşməsi, minməsi və yaxud da yüklərinin yığılması və boşaldılması anında nəqliyyat vasitəsinin müvəqqəti olaraq hərəkətsiz vəziyyətə gətirilməsidir. Və qanunverici isə deyir ki, nəqliyyat vasitəsində, hansı ki ümumi istifadə olan avtobus zolaqlarında nəqliyyat vasitələrinin, digər avtomobillərin hərəkəti və durması qadağandır. Digər halda isə siz həmin nəqliyyat vasitəsi ilə o zorluğa daxil olub, hansı ki 1.11 üfüq nişanlama xətti olan yerdə ki, siz artıq qanunvericilik, yol nişanı, yolun hərəkət səsinin işarələnməsi icazə verir ki, siz orada daxil olub, sərnişini düşürdüb, mindirib və avtobusa mani olmamaq şərti ilə də tez bir zamanda həmin zolağı tərk edə bilərsiniz. Bir çox ölkələrdə də siz sosial mediada da bunu şəbəkələrdə də görə bilirsiniz. Məsələn, belə sərt şəkildə bilərəkdən qayda pozan sürücülər istər avtobus zolağına daxil olsun və yaxud da piyada keçidinin üzərində saxlayanda həmin piyadalar avtomobilin üzərindən hərəkət edirlər ki, yəni sən düzgün etmədin və yaxud da zibil qutularının qarşısına saxlanan avtomobilləri ilə zibili gətirib üzərinə qoyurlar. Və düşünürəm ki, bununla da bağlı maraqlı aksiyalar keçirmək olar. Düzdür, mən sosial şəbəkədə biraz araşdırdım. Bir neçə ay bundan əvvəl belə bir aksiya keçirilmişdi. Məsələn, avtobus zolaqlarında avtomobilini saxlayan sürücülərə belə buklet verilirdi ki, sən bura avtobus zolağıdır, sən avtobussan və təşəkkür edirdilər. Halbuki, yəni, o qayda pozunsu edib. Bəlkə də bir növ utanc verici bir hərəkətdir. Yəni, mən doğrudan da düzgün hərəkət etməmişim. Gələcəkdə bununla bağlı tez-tez belə maraqlı aksiyalar keçirsə, həmin sürücülər də qayda pozunsu etməzlər. Düşünürəm, maraqlı olar. İctimai qonaq məsələsi də var da, yəni burada bəzən sosial şəbəkələrdə. İndi əvvəllər bəzi sürücülər, hansı nizamsız, intizamsız sürücülərdən söhbət gəlir təbii ki, xüsus texniki fasilə olmayanda, ərazidə yol patrul xidməti əməkdaşı olmayanda qayda pozmağa meyilli olan bəzi sürücülər ilə qaydanı pozurdular. İndi düşünürlər ki, baxırlar ki, ətrafda bir maşın, avtomobil varmı, ola bilər onun registratı olar. Çünki bu günləri sosial şəbəkələr, xəbər saytları ancaq qayda pozuntulardır demək olar. Yol hərəkəti qayda pozuntuları. Yəni, ictimai qınaq var, ona görə biraz bu məsələlərdə müəyyən qədər bunların qarşısını alır. Mən sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Eldəniz bəy, sizə çox sağ olun gəldiyiniz üçün. Mənə təşəkkür edirəm sizə. Çox sağ olun, Toğrul bəy, sizə də. Dəyərli vaxtınız üçün. Dinləyicilərimizə təşəkkürümü bildirirəm.